Azərbaycan-Türkiyə münasibətləri tarixinin pik dövrünü yaşayır. Qardaşlığı rəsmiləşdirən Şuşa bəyanatmasının Türkiyə Böyük Millət Məclisində müzakirəyə çıxarıldığı bir vaxtda suyu bulandırmaq istəyənlərin cəhdləri bəlkə də gözlənən idi. Bu dəfə Türkiyənin Cumhuriyet Halk Partiyasının təmsilçisi Aykut Erdoğdu imza atdığı iftira ilə tarixi günə kölgə salmağa çalışdı. Erdoğdun tutmağa çalışdığı damar isə kifayət qədər həssasdır. Güya Türkiyədə təbii qazın qiymətinin artması Azərbaycanla əlaqəli idi. İki ölkə arasında olan tarixi qaz müqavilələrini təhrif edərək, nəticədə Türkiyənin ziyanə uğradığını iddia edən millət vəkili bunu korrupsiyaya əlaqələndirir. Halbuki ortada heç bir fakt və dəlil yoxdur. Çünki məsələnin mahiyyəti qaz anlaşmalarını qabartmaq deyil, Şuşa bəyannaməsinə dolaisilə münasibətlərə xəlal gətirmək idi. Bu, doğalgazla əlaqəli zerre qədər interneti, bilgisayarı kullanan doğalgaz sorun desə, bunun kaynağının İran da kaynaklanan gaz kaçağının olduğunu, her iki ülkenin Cumhurbaşkanı, her iki ülkenin Enerji Bakanı görüştü, defalarca açıkladı. İki tane canlı televizyon kanalında Sayın Cumhurbaşkanımız İran Cumhurbaşkanı ile görüştüğünü söyledi. İran'da kaynaklanan sıkıntılardan ve bizim elektrik santrallerimizi besleyen doğal gaz borumuzun e, şeyden, e, İran'dan geldiği, ondan dolayı organize sanayi bölgelerinde elektrik kısıtlamasına gittiğini söyledi. Tam bu aşamada işte bunlar e, maalesef E karalama yapmadın. Her şeyi kullanıyorlar ama gözden kaçan bir şey var. Sayın İlham Aliyev şu açıklamayı yaptı. Biz istemesi halinde Türkiye'ye ilave gaz verebiliriz dedi. Bugün CHP temsilcisinin gücü ancak qızışdırıcı mövqe tutmağa kifayətdir. Amma tarix göstərir ki, CHP cəphəsində olanların əli Azərbaycanlıların qanına da batıb. Stalin zülmündən ixtilas olmaq üçün Türkiyəyə pəna aparan 146 həmvətənimizin faciəli taleyini Türkiye Prezidentinin dilinden işitmek daha yakışı olur. 1945 yılında 146 Azerbaycanlı aydın Stalin zulmünden kaçıyor. Bakın çok ilginçtir. Aras Nehri üzerinden Boraltan Köprüsü'nü geçiyorlar. Ve Türkiye'ye sığınıyorlar. Azeriler öz kardeşlerinin yurduna gelip öz kardeşleriyle kucaklaşıyor. Stalin Türkiye'den bu Azerilerin derhal iade edilmesini istiyor. Dönemin CHP hükümeti Aras Nehri'nin kenarındaki sınırdaki karakola telgraf çekiyor ve mültecilerin iade işleminin gerçekleştirilmesini istiyor. Karakol komutanı gözlerine inanamıyor. Kulaklarına inanamıyor emri defalarca teyit ettiriyor. Ancak Ankara'dan, CHP hükümetinden kesin ve net emir geliyor. Azerileri teslim edin. Durumu anlayan Azeriler, Türk askerlerinin boynuna sarılıp yalvarıyor. Ne olur bizi teslim etmeyin. Bizi burada siz kurşuna dizin, kendi toprağımızda kendi öz kardeşimizin kendi bayrağımızın altında bizi öldürün diyor. Ancak Ankara'dan gelen emir net. Karakol komutanı çaresiz bu 146 kadar Azeriyi teslim ediyor. Bolaltan köprüsünü geçen Azeriler köprünün hemen karşısında Türk askerlerinin Türk subaylarının gözleri önünde elleri bağlanmış olarak infaz ediliyor. Təbii ki, Azərbaycan Xarici İşlər Nazirliyi də məlum açıqlamaya biganə qala bilməzdi və sərt cavab özünü çox gözlətmədi. CHP Millət Vəkilinin Azərbaycan və Türkiyə liderlərinin guya ki, qarışıq və qaranlıq əlaqələri kimi təqdim etdiyi tamamilə əsasız ittihamlarını rədd edirik. Azərbaycan Respublikası prezidenti İlham Əliyev və Türkiyə Respublikası prezidenti Rəcəp Təyyib Ərdoğanın münasibətləri iki dövlətin milli maraqlarına əsaslanan qardaşlıq münasibətləridir. Məhz bu münasibətlər nəticəsində iki ölkə arasındakı strateji tərəfdaşlıq daha da möhkəmlənib. Tarixi şura bəyannaməsi ilə müttəfiqlik səviyyəsinə ucalıb. İki xalq arasındakı qardaşlıq bağları heç bir zaman olmadığı qədər güclənib. Əfəsuslar olsun ki, bu ilk dəfə deyil ki, CHP nümayəndəsi anti-Azərbaycan mövqeyindən çıxış edərək əsassız ideyalarla aranı qarışdırmağa çalışır. Lakin bu cətlərin heç bir perspektivi yoxdur. Çünki Türkiyə Azərbaycan münasibətlərinə hər hansı ermənipərəst siyasətçilərin manipulyasiyaları kölgə sala bilməz. Tarix xəyanətçiləri unutmur. Gündən-günə inkişaf edən Azərbaycan-Türkiyə münasibətləri isə bir neçə xainin məkrli planı ilə pisləşə bilməz.